Sujetdə isə tələbə olmaq arzusunda olan öz istedadlı abituriyentimizdən danışacaq. Hansı ki, dünyanın müxtəlif aparıcı universitetlərində təhsil almaq hüququ qazanıb. Bəli, maraqlı məqam isə onun dərslərinə hazırlıq prinsipi və imtahanlardan əldə etdiyi nəticələrdir. Gəlin o istedadlı dostumuzu birlikdə tanıyaq. Hər bir məktəblinin arzusu dərslərində müvəffəqiyyətlər əldə etmək və məqsədinə doğru iti addımlarla irəliləməkdir. Məqsədə gedən yol isə müxtəlif istiqamətli ola bilər. Müsahibimiz Kamil Məhərrəmovun hədəfləri isə böyükdür. 160 saylı məktəbin 11-ci sinifində oxuyan Kamil dünyanın müxtəlif universitetlərində təhsil almaq hüququ qazansa da onlardan imtina edib. Hal-hazırda ilk məqsədim dünyanın ilk 5-ində oxumaqdır. Bu il xaricə verdiyim imtahanların cavabı biraz gec gəldiyi üçün ora başvura bilmədim. Buna baxmayaraq ballarım yüksək olduğu üçün 10 dənə universitetdən tam təqaüd aldım. Onlar da yəni dünyanın 200-lindədir. Dubai, Bulqariya, Latviya, Litva, Polşa, Kanada, Amerika və Türkiyədən mən dəvət almışdım. Hamısına əslində imtina etdim. Çünki öz fikrimdə New York Universiteti var idi. Nazirlər Kabinetinin qərarına əsasən fənlər üzrə olimpiada qalibləri imtahansız olaraq mövcud ixtisaslar üzrə ali məktəblərdə təhsil ala bilərlər. Qanunvericiliyin tələblərinə uyğun olaraq Kamil də imtahansız ali məktəbə qəbul edilə bilər. Çünki o, 6 fən üzrə olimpiada qalibidir. Hal-hazırda mən fizika, kimya, biologiya, bir də informatika üzrə tamamilə imtahanlara qatılmadan gedib ali təhsil müəssisələrində təhsil ala bilərəm. Buna baxmayaraq mən yenə də iştirak edirəm. Əsas məqsədim 600 balı keçməkdir əslində. Çünki yenə də 2 ay hazırlıq düşünürəm ki, çox az bir müddətdə 700 üçün. İmtahanın birinci mərhələsində iştirak etdim. Asistent imtahanında. Mənim ballarım yüksək oldu. Tələbələrin 90%-ını yəni, yuxarı etmişəm. İkinci imtahanda yəni iştirak edəcəm. Ondan da çox yuxarı gözləntilərim var. Kamilin dərslərinə hazırlaşmaq prinsipi isə fərqlidir. O, 11 il ərzində xüsusi hazırlığa getmədən belə müvəffəqiyyət əldə edib. Ali məktəbə qəbul proqramlarına hazırlaşmaq üçün isə 2 ay vaxt ayırıb. İki müəllim yanı gedirəm, biologiya və kimya üzrə. Əslində, birinci sinifdən heç bir vaxt, yəni, rüblümdə dördlər olmayıb. İndiyə qədər 1 il içində, 11 il içində daha doğrusu, cəmi 1-2 dəfə dörd almışam, o da yəni gündəlik cavabda, o da aşağı sınıflərdə. Mən kitabı bir dəfə oxuyuram, heç bir vaxt heç bir şey 2 dəfə oxumuram. O da onunla bağlıdır ki, bir dənə şey 2 dəfə oxumaq artıq insanda belə deyək, informasiyanı paslandırmağa uğradır. Müsahibimiz onu da əlavə etdi ki, uğura gedən yol elə hədəflərə doğru addımlamaq prinsipindən asılıdır. Kamilə imtahanlarda müvəffəqiyyət və uğurlar arzulayırıq. Vüsailə Mustafayeva, Şahin Rüstəmov, Maya İmran.